Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. ABŞ-Rusiya Müdafiə Naziri Sergey Şoygunun Amerika özəl hərbi şirkətlərinin Ukraynanın şərqində kimyəvi maddələrlə təxribat hazırlaması barədə bəyanatına münasibət bildirib. Telegraf.com xəbər verir ki, Şoygunun iddiasına Pentagonun sözçüsü John Kirby cavab verib. O, Rusiyalı nazirin iddiasını təksib edərək, Rusiya Müdafiə Nazirliyi rəhbərinin bəyanatının reallıqdan uzaq olduğunu vurguluyub. O, əlavə edib ki, Ukrayna ətrafında gərginliyin artması fonunda ABŞ Müdafiə Naziri Lloyd Austin Rusiyalı həmkarı ilə danışıqlar aparmayıb. ABŞ Dövlət Departamenti də Şoygunun bəyanatına münasibət bildirib. Departamentin sözçüsü Ned Price Rusiyanı yalan və təxribat xarakterli ritorikadan istifadə etməməyə çağırıb. Onun fikrincə, Moskva Ukrayna ətrafındakı gərginliyin azaldılması üçün effektli tədbirlər görməlidir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.